Yanvarın 22-də İspaniyanın paytaxtı Madriddə işə başlayan Fitur 2014 beynəlxalq turizm sərgisində Ermənistanə aid sahədə Qara Qab stendinin quraşdırılması bu ölkədə yaşayan həmvətənlərimizin ciddi narazılığına səbəb olub. Azertac xəbər verir ki, sərgü təşkilatçıları ilə Azərbaycan tərəfi arasında Qara Bağla bağlı heç bir stendin qoyulmayacağı barədə əvvəlcədən razılıq əldə olunmasına baxmayaraq, həmin stend ermənlər tərəfindən quraşdırılıb. Bu stendin qoyulmasına etiraz olaraq İspaniyada təhsil alan Azərbaycanlı tələbələr səssiz aksiya keçiriblər. Azərbaycanın İspaniyadakı səfirlikinin əməkdaşları sərginin təşkilatçılarına şifahi etiraz bildirmələrinə baxmayaraq stend sökülməyib. Məsələ ilə bağlı səfirlik İspaniyanın Xarici İşlər Nazirliyinə etiraz notası göndərib. Notada İspaniyanın Azərbaycanın ərazi bütövlüyünə hər zaman hörmətlə yanaşmasının rəsmi Bakı tərəfindən yüksək qiymətləndirildiyi, lakin sərgidə Ermənistanə aid sahədə Qaraqabax stendinin quraşdırılmasının yol verilməz hal olduğu vurğulanıb. Azərbaycanın İspaniyadakı səfirlikləri Ermənistanın bu təxribatının aradan qaldırılması istiqamətində işi davam etdirir.